Səudiyyə Ərəbistanının paytaxtı Ər-Riyadda dünyaca məşhur Britaniyalı boksçu Tyson Fury və Ukraynalı Aleksandr Usyk arasında baxış dueli olub. Tədbirdə idmançılar arasında döyüşün vaxtı da açıqlanıb. Belə ki, əvvəlcə qarşılaşmanın dekabrın 23-də keçirilməsi planlaşdırılsa da, yekunda döyüşün gələn il fevralın 17-sində baş tutacağı bildirilib. Qeyd edək ki, Tyson Fury WBC versiyasında super ağır şəkildə dünya çempionudur. Aleksandr Usyk isə WBA, IBF və WBO versiyalarında dünya çempionu kəmərinin sahibidir. Bu idmançılar arasında gələn il baş tutacaq döyüşdə 4 versiyada boks üzrə mütləq dünya çempionunun adına aydınlıq gələcək. Xatırladaq ki, həm Tyson Fury, həm də Aleksandr Usyk karyerası ərzində məğlub olmayıb. 35 görüşdə 24-ü nokautla olmaqla 34 qələbə qazanan Britaniyalının bir döyüşü isə heç-heç ilə bitib. Qatıldığı 21 döyüşün hamısında qalib gələn Ukraynalı Dəri Əlcəy ustası isə 14 dəfə rəqiblərini nokauta salıb. Əlavə edək ki, Tyson Fury son olaraq bu ilin oktyabrında peşəkar boksda debüt edən sabiq UFC şempionu Francis Ngannou'nu məğlub edib. Aleksandr Usyk isə avqust ayında İngiltərəli Daniel Dubois'a nokautla qalib gəlib.